Texnologiyanın inkişafı həyatı hər gün biraz da dinamikləşdirir. Gün ərzində beynimizə daxil olan onlarla informasiya, kapitalizmin qəddar şərtlərinə boyun əyərək pul qazanmaq cəhdlərimiz, cəmiyyətdən geri qalmamaq üçün apardığımız mübarizə bizi böyük bir xaosun içinə sürüyüb aparır. Təkcə o xaosun bir hissəsi olmuruq, eyni zamanda o xaosun yaranmasında iştirak edirik. Küçədə, avtobusda, metroda harasa tələsən insanlar hər gün biraz da çox tələsir. Həyatın sürətlə axını bizi udmasın deyə çabalayırıq. Hamımız bu xaosun içindəyik. Eyni zamanda bu xaos bizim içimizdədir. İndi sizə bir rəsim göstərəcəm. Bu rəsim xaosun dözülməz ağırlığından yorulmuş insanlığın rəsmidir. Bu rəsim sizin rəsminizdir. Bu rəsim mənim rəsmimdir. Bu rəsim hamımızın rəsmimizdir. Bu rəsmin səsinə diqqətlə qulaq asın. Qulaq astınız? Rəsmin səsi olmur deməyin. Əgər bu rəsimdəki qışqırığı eşitməmisinizsə, onda diqqətlə baxmamısınız. Və bu rəsimdə özünüzü görmədinizsə, onda izləməyə davam edin. Bu rəsmin adı qışqırıqdır. 1893-cü ildə Edvard Munch tərəfindən çəkilib. Bu əsər Da Vinci'nin Mona Lisa'sından sonra sənət tarixində ikinci ən məşhur təsvir hesab edilir. Edvard Munch 1863-1944-cü illərdə yaşamış Norveçli rəssamdır. Empressionizmin və post-empressionizmin inkişafında onun əsərlərinin rolu böyük olub. Onun rəsimlərində hüznün, ağrının, kədərin, melanxoliyanın abuhavasını çox dərinlə hiss eləmək olur. Xüsusilə xəstəliyi, ölümü çox ustalıqla əks etdirir. Uşaqlığında anasının və bacısının xəstəlikdən itirməsi onun yaradıcılığındakı kədərin əsas səbəblərindən biridir. Edvard Munch kədər əsərlərində elə dərin təsvir edir, bizə elə ötürür ki, onu bəzi sənət tənqidçiləri rəssamlığın Dostoyevskisi adlandırır. Paperti, Qalqota, Qırmızı və Ağ, Dənizdən qız, xəstə uşaq kimi mükəmməl əsərlərin müəllif olsa da, daha çox bayaq sizə göstərdiyim qışqırıq əsəri ilə məşhurdur. Hətta bu əsər onun özünlə də çox tanınır. Narıncı, sarı, qırmızı rəngli səma, körfəz, yelkənli balaca qayıqlar və körpünün üstündə insana bənziyən qəribə bir fiqur. Qadınmı yoxsa kişimi olduğu anlaşılmayan fiqur başını əllərinin arasına alıb, üzündə dəhşət ifadəsi ilə qışqırır. Onun qışqırığını arxasındakı iki insanın eşitməməsi onun yalnızlığının, yadlaşdığının simvoludur. Rəsimdə bütün çizgilər qışqıran bu başa tərəf axır. Rəsim insanların narahatlığının, ağırlarının, yalnızlığının, çarəsizliyinin simvoludur. Əslində, arxa fondakı səmanın qarışıq rəngləri təbiətin rənglərinlə daha çox insanın içindəki təlatümlər əks elətdirir. Rənglərdəki dalğalanmalar elə bil tükürpərtici qışqırığın səsinlə dalğalanır. Biz təkcə o qışqırığı üzündə dəhşət olan bu başın ağzından yox, eyni zamanda təbiətin rənglərinlə də hiss eləyə bilirik. Bu qışqırıq nədənsə qorxanda yaranan ötər bir qışqırıq deyil. İnsanın içindən qaynayıb gələn qışqırıqdır. Bəs bu qışqırığın mənası nədir? Rəsim 19-cu əsrin sonlarında çəkilib. O dövrlər sənayeləşmə qərbdə çox sürətlə inkişaf etməyə başlamışdı. Buxar maşınlarının, şəhərləşmənin xaosu bir burulğan kimi insanları öz içinə çəkib aparırdı. 19-cu əsrin modern insanı üçün nə tanrı qalmışdı, nə adətənənə, nə dəyərlər, nə vərdişlər. Anlaya bilmədiyi bir dünya ilə üz-üzə qalan modern insanın ən qabarıq duyğusu narahatlıq idi və dərin bir var olma böhranı yaşayırdı. Bu xaos içində çabalayan insanlıq isə yadlaşmağa, dəyərsizləşməyə, başını itirməyə başlamışdı. Bu rəsmi isə həmin o modern insanın rəsmidir. Xaosun içində neyinəyəcəyini bilməyən, o xaosa qapılmaq istəyən insanın çarəsizliyinlə yaranan qışqırıqdır bu qışqırıq. Bu qışqırıq tarixdəki inqilabi bir dəyişiklik anının səsidir. Bu rəsmin çəkilməsindən 100 ildən çox vaxt keçib. Amma bu xaos burulğanı günü-gündən böyüyür. Ona görə də yuxarıda dediyim hər şey 21-ci əsrin modern insan üçün də aktualdır. Ona görə də bu rəsim bizim hamımızın rəsmimizdir. İndi bu rəsmə bir də diqqətlə qulaq asın. Rəsimdəki fiqur
sizin səsinizlə qışqıracaq.